Azərbaycan uğrunda yüzlərlə qəhrəman canından keçərək şəhidlik zirvəsini ucalıb. Məhz şəhidlərimizin qəhrəmanlığı sayəsində insanlarımız bu torpaqda rahat addımlayır. Dünyanın bir çox ölkələrində vətən uğrunda canından keçmiş şəhidlərin xatirəsini əbədiləşdirmək və yeni nəslin onları tanıması üçün yetərincə işlər görülür. Belə ki, həmin ölkələrdə şəhidlik dəyərlərinin təbliği ilə yanaşı, vətən uğrunda canından keçmiş şəxslərlə bağlı sosial çaxlar hazırlanır, küçələrə onların fotoları yerləşdirilir. Bəs paytaxt Bakıda ölkənin digər şəhər və rayonlarında nəyə görə şəhidlərimiz üçün hazırlanmış reklam bannerlərinə və lövhələrinə rast gəlmirik? Bəs vətəndaşlarımız bu barədə nə düşünürlər? Şəhərimizin hər hansı bir yerində rastlaşmısınız? Sizcə olsaydı necə olardı? Əla. Heç bir etirazımız yoxdur. Əlbəttə ki, yaxşı olardı məhəlləcə. Yəni, ən azından biz də görüb yad eləyərdik. Belə bir sıxması nadir küçəyə gedəndə kimin yadına düşür ki o? Görsələr məni eləcə, ən azından bir anlıq yad eləyərlər. Bu Facebookda, sosial şəbəkələrdə təbliğ olunur da. Olsaydı necə olardı? Qaf yaxşı, qəşəng, tanıyardı. Plakatlar mənə elə gəlir ki, şəhidlərin ruhuna yaraşmaz. Plakatlar yazılan sözlər elə hər bir Azərbaycanlının qəlbində yazılsa, o daha güclü olar. Siz də şəhərimizdə plakatlarda və şəkillər, yaxşı. Necə təsir edir? Ən azından yaddan çıxmazdı, unutulmazdı. Hər avtobuslarda, marşrutlarda o şəkillər olmalıdır, məlumat verilməlidir, daha yaxşı olar. Ən azı reklamların yerinə olan şəkil olsa, ən azı gənc nəslə bir örnək olar. Tərbiyə baxımından, vətənpərvərlik duyğusunun oyanması baxımından. Olaq yaxşı qarşılar, çünki şəhidlər bizim qürur mənbəyimiz. Biz şəhidlər, yəni ki, bizim uğrumuzda, bizim üçün yəni savaşıblar, bizim üçün müharibə eləyiblər. Çox müsbət, yaxşı olardı. Necə təsir göstərərdi? Vətənpərvərlik insanlarda oyanardı. Müsbət qarşılayırıq ümumiyyətlə. Yaxşı olardı. Gənc nəsil şəhidlərimizi daha yaxından tanıyardı. Xeyr, görməmişəm. Olsaydı ya necə? Olsaydı yaxşı olardı. Necə təsir göstərərdi? Məncə müsbət təsir göstərərdi. Məktəbdə şəkillər və şəhidlərin sayısı odur. Sizə onları xatırlatmaq üçün şəhərimizdə ya şəkil və ya plakatlar olsaydı necə olardı? Əla olardı. Necə təsir göstərərdi? Ümumiyyətdən çıxmazdım məncə. Daha tez-tez xatırlayardı şəhərdə. Biz onlardan görür doyuruq. Biz onları hamımız tanımalıyıq, bilməliyik. Heç olur. Çəsin və ya. Siz də onları təbliğ eləyən şəkil və ya plakatlar olsaydı necə olardı? Yaxşı olardı. Əhaliyə necə təsir göstərərdi? Yaxşı təsir edərdi. Yəni, xatırlayardılar ki, onların yaxşı yaşaması üçün kimsə canlarına keçir. Əhalinin daha sıx olduğu yerlərdə bu olmalıdır. Biz onları görməliyik. Onları gələcək nəsillər, indiki nəsillər onu görməlidir, hiss eləməlidir ki, bunlar vətən uğrunda, torpağımız uğrunda həyatlarını qurban vermiş adamlardır. Mövzu ilə bağlı Azad xəbərə açıqlama verən Azad Qarabağ uğrunda İslami Müqavimət Hərəkatının rəhbəri Rövşən Əhmədli bildirdi ki, şəhidlərimizin müqəddəs xatirəsini əbədiləşdirmək hər bir vətəndaşın borcudur. Rövşən Əhmədlinin sözlərinə görə, qəhrəmanlar unudulmur fikrini sözdə ifadə etmək yox, əməldə göstərmək lazımdır. Leylə Qasımzadə, Samir Mirzazadə, Azad xəbər. Təbii ki, Azərbaycan kimi ərazisi işğal olunmuş, on minlərlə şəhid vermiş bir ölkədə şəhidlərimizin lazımi səviyyədə təbliğ olunması çox mühüm məqamdır. Amma çox təəssüf ki, bu günlərin biz nə özümüz şəhərlərimizi gəzərkən, nə də xaricdən gələn qonaqlarımız bu ölkədə olarkən, onun paytaxtında olarkən, bölgələrdə olarkən bu heç hiss olunmur. Yəni Azərbaycan on minlərlə şəhid vermiş və ərazisi işğal olunmuş ölkə təəssüratı bağışlamır. Əksinə, milli mentalitetimizdən, tariximizdən, mədəniyyətimizdən daban-dabana zidd olan mənasız biz reklam çaxların və yaxud da ki, reklam lövhələrini görürük. Çox təəssüf ki, insanlarımız əgər rəy sorğusu aparırsa, heç bizim milli qəhrəmanlarımızın çox cüzi bir hissəsini tanıya bilərlər. Görün, nə səviyyədə, yəni zəif təbliğat gedir. Bu əsr ümumiyyətlə informasiya müharibəsi əsridir. Və burada informasiya çox yüksək önəm verilməlidir. Bu informasiya bizim özəl televiziya kanallarımızdan tutmuş dövlət televiziyasına qədər xüsusi proqramlar olmalıdır. Və bu proqramlar yalnız müəyyən bir tarixi günlər üçün yox.
gündəlik təbliğatını aparmalıdır.